Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının informasiya və media üzrə məsul nazirlərinin və yüksək vəzifəli rəsmilərinin Bakıda 3-cü toplantısı keçirilib. Türk ölkələrində baş verən hadisələr barədə yerli və beynəlxalq səviyyədə məlumatlandırmanın artırılması üçün birgə fəaliyyətin gücləndirilməsi, informasiya və media sahəsində fəaliyyət planı, Türk Dilli Dövlətlərin tarix və mədəniyyətinə aid bədii və sənədli filmlərin çəkilişi və digər məsələlər müzakirə olunub. İclasda Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev, Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fahrettin Altun, Türk Şurasının baş katibi Bağdat Amreyev, eləcə də Qırğızıstan, Özbəkistan, Qazaxıstan və Macaristanlı nazirlər iştirak ediblər. Azərbaycanın 44 günlük müharibədəki qalibiyyətini bütün Türk dünyasının zəfəri adlandıran Hikmət Hacıyev, Qarabağda maddi və mədəni abidələrimizin ermənilər tərəfindən dağıdıldığını deyib. Türk ölkələrini bu həqiqətlərin daha geniş dünya ictimaiyyətinə çatdırılması üçün birgə çalışmağa çağırıb. Türk Şurası çərçivəsində media və informasiya siyasətimizin başlıca məqsədi ölkələrimizi bir-birinə, xalqlarımızı bir-birinə daha yaxın tanıtmaqdır. Çünki biz birləşdən ortaq dəyərlərdir. Ortak etnik, tarifi, mədəni, dini dəyərlərimiz var. Onlardan çıxış edərək biz ortak tarifimizi, kültürümüzü, mədəniyyətimizi daha da geniş bir şəkildə xalqlarımızın millətlərində çatdırmalıyıq. Eyni zamanda biz özümüzü dünyada daha yaxşı tanıtmalıyıq və öz dəyərlərimizi, öz mədəniyyətimizi. Ona görə də qarşımızda böyük işlər. Onu da etiraf etməliyik ki, Türk Şurası üz dövlətlərin hər birinə qarşı təsir qanunu qeyd etməliyik. Manipulyativ xarakterli informasiya kampaniyaları var. Və saxta xəbərlər, dezinformasiya siyasəti çərçivəsində psixoloji müharibə səviyyəsinə çıxa biləcək rejim kampaniyaları var. Ona görə də biz öz səylərimizi səfərbər etməli və dünya media müstəvisində də öz sözümüzü deməyi bacarmalıyıq. Etiraf etməliyik ki, onu da bu günləri dünya media müstəvisinə milli səviyyədə olan çıxışlarımızı belə tam qənaət qarşı hesab etməliyik. Amma güc birlikdə, bizim gücümüz də birlikdədir. Burada da əsas amacımız əsl həqiqəti, əsl reallıqları, mədəniyyətimizi olduğu kimi dünyaya çatdırmaq. Türkiyə Prezident Administrasiyasının rəhbəri Fahrettin Altun da Türk dünyasına çağırış edib. Bildirib ki, 44 günlük müharibə göstərdi ki, əl-ələ verdiyimizdə aşa bilməyəcəyimiz maneə yoxdur. Bu vesiləylə Türkiyə Cumhuriyyəti olaraq iletişim alanında Türk dövlətləri işbirliyi yapmaya hər zaman açıq olduğumuzu, hazır olduğumuzu bir kez daha ifadə etmək istəyirəm. Və diyorum ki, gəlin hep birlikdə bu yeni dönemin fırsatlarından faydalanıp gelip bu alanda medya ve formasyon alanında güçlerimizi birleştirip ve karşı karşıya olduğumuz bu hibrit tehditlerle, bu yeni tehditlerle mücadele edelim. Kuşkusuz Türkiye ve Azerbaycan'ın Karabağ Savaşı'nda ortaya koyduğu dayanışma ve işbirliği haklı tezlerimizin tüm dünyaya duyurulmasını sağladı. El ele verdiğimizde aşamayacağımız engel olmadığını gösterdi. Ortak irademizin sembolü olan Türkiye-Azerbaycan ortak medya platformu iletişim alanında kurulabilecek ortaklıklar açısından somut ve önemli bir örnek teşkil ediyor. Ve biz istiyoruz ki bu iletişim alanındaki stratejik ortaklıklarımızı Türk Konseyi üyeleriyle birlikte daha da genişletelim, daha da güçlendirelim, daha da etkin hale getirelim. Ve elbette bu noktada biz Kıbrıs Türklerin hak ve hukukunun korunması namına da bu platform çerçevesinde bunların da haklarını korumayı önemli görüyoruz. Biz inşallah önümüzdeki yıl ev sahipliği yapacağımız Türk Konseyi Enformasyon ve Medyadan Sorumlu Bakanlar ve Üst Düzey Görevliler toplantısına kadar Türk üye ve gözlemci devletlerle iletişim alanındaki işbirliğimizi teşkil etmek istiyoruz. Sözlerini tamamlarken toplantımıza ev sahipliği yapan kıymetli kardeşim, Azerbaycan Cumhurbaşkanı Yardımcısı Sayın Hikmet Hacıyev'e nazik davetleri için teşekkür ediyorum. Burada bir kez daha gururla Karabağ Azerbaycan'dır diyor. Kardeşimizin mutluluğunu paylaşıyorum. Türk Şurasının baş katibi Bağdat Amreyev də hesab edir ki, Türk dilli ölkələrin mediaları arasındakı əlaqələrin inkişaf etdirilməsi prioritetlərdən biridir və bu məqsədlə yol xəritəsi hazırlanır. Amreyev onu da bəyan edib ki, Türk dövlətləri işğaldan azad edilmiş ərazilərin bərpası və yenidən qurulmasında Azərbaycanın yanında olacaq və əlindən gələn dəstəyi göstərəcək. Bütün çətinliklərə baxmayaraq, 2020-ci il zəngin gündəmi olan bir il oldu. Müzəffər il oldu. Türk dünyası Azərbaycan torpaqlarının işğaldan azad olunması, ərazi bütövlüyünün bərpası ilə daha da güclənir.
Qarabağ müharibəsində bütün üzv ölkələr adından Türk Şurası Azərbaycanın yanında oldu və Türkistan şəhərində keçirilən görüşdə də Türk ölkələri azad edilən torpaqların bərpası üçün Azərbaycanla birlikdə olduqlarını bəyan etdilər. Onu da demək istəyirəm ki, 12 noyabrda İstanbulda keçiriləcək zirvə görüşündə tarixi, bütün Türk dünyası üçün həyati əhəmiyyət olan qərarlar qəbul edəcəyik. 10 days ago, Toplantıdan sonra Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının İnformasiya və Media üzrə məsul nazirləri və yüksək vəzifəli rəsmilər Fəxri Xiyabanı və Şəhidlər Xiyabanını ziyarət ediblər. Sabah isə nümayəndə heyətləri Ağdam və Gəncəyə səfər edəcəklər.